Salam hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız istiqlalçı millət vəkillərindən biri olan İbrahim İbrahimlidir. Biz onunla 25 il əvvəl əsası qoyulan müstəqillikdən, müstəqilliyin lehinə və əleyhinə səs verənlərdən, həmçinin ölkənin hazırki siyasi durumundan danışacağıq. Xoş gəlmişsiniz İbrahim bəy. Xoş gününüz olsun. Əvvəlcə 18 oktyabrda 25 il əvvəl müstəqillik aktının qəbul olunmasından danışaq. Siz və həmkarlarınız buna necə nail oldunuz? Necə bir dövr idi həmin dövr? 18 oktyabr Azərbaycanın tarixində ən şərəfli tarixlərdən biridir. Və təbii ki, bu tarixə asanlıqla nail olmaq mümkün olmayıb. Çox çətin, çox ağır, çox şərəfli bir mübarizə yolu keçilib. Baxmayaraq ki, son 25 il ərzində Azərbaycanın bu milli azadlıq hərəkatına, istiqlal mübarizəsinə küpə ilə yanaşanlar, onu şübhə altında saxlanan arqumentlər səsləndirilir. Amma buna baxmayaraq, bütün bu arqumentlər çox kövrək, dayanıqlı arqumentləri deyil və gerçəkdən də SSR-nin çökdürülməsində Azərbaycan xalqının kifayət qədər ciddi rolu olub. Soyuq müharibədən sonra qlobal geosiyasi mübarizənin fonunda SSR-nin çöküşü elə belə öz-özünə baş verməyir, bir çoxlarının dediyi kimi. Bu çöküşün iştirakında üç xalqın rolunu xüsusi olaraq qeyd eləmək lazımdır. Təbii ki, mən bir pribaltika xalqlarını bura daxil eləmək istəmirəm, ona görə pribaltika xalqları xeyli bizdən irəlidə olduğuna görə daimi mütəmadi olaraq orada istiqlaliyyət mübarizəsi gedib, hər an yüksələn xəttinlə, inən xəttinlə. Amma keçmiş SSR məkanında, Ukraynada, Gürcüstanda və Azərbaycanda, Belarusiyanı da bura əlavə eləmək olar. Bu ölkələrdəki milli azadlıq hərəkatının mübarizəsi, xalq cəbhələrinin yaranması, təbii ki, xalq cəbhələrinin yaranması ideyası ilk dəfə Pribaltika respublikalarından gəldi. Amma bu, xüsusilə Ukrayna açar bir dövlət idi SSR-nin saxlanılmasında. O cümlədən təbii ki, Azərbaycanın da, Gürcüstanın da məxsusi bir yeri var idi. Və bu üç ölkədə milli azadlıq hərəkatının o yüksələn xəttlə davam eləməsi SSR-nin birbaşa çöküşünə təsir göstərdi. Ona görə də heç təsadüfi deyil ki, Pribaltikada baş verən hərbi müdaxilədən sonra növbəti hərbi müdaxilə Gürcüstanda baş verdi. Daha sonra 90-cı il 20 yanvar hadisələri isə Azərbaycanda baş verdi. Amma Ukraynada, Pribaltikada və Gürcüstanda baş verən o toqquşma lokal bir toqquşma idi. Azərbaycanda baş verən toqquşmanın, yəni ordunun hərbi müdaxiləsini müqayisə eləmək olar Çexoslovakiyada və Macaristanda olan hadisələrlə bağlı. Və məhz bu hadisələr SSR-nin çökməsinə, SSR-nin Sovet İmperiyasının dağılmasına və müstəqil respublikaların müstəqillik aktının qəbul edilməsində çox böyük tarixi əhəmiyyəti rolu olub. O baxımdan bizdə də bu milli azadlıq hərəkatı çox ağır bir yol keçib, xeyli qurbanlar verilibdir, xeyli qurbanlar bahasına başa gəlibdir, neçə-neçə insanların ölümünə, hətta istiqlalçı deputatların belə, yəni millət vəkillərinin ölümünə, mən diqqətinizə çatdırmaq istəyirəm, Şahmərdan Cəfərov istiqlalçı deputat kimi suiqəstə məruz qaldı. Bu ağır mübarizədən sonra biz müstəqillik aktını qəbul edə bildik. Amma burada bir şey də nəzərə almaq lazımdır ki, 90-cı il hadisələrindən sonra Azərbaycanda fövqəladə vəziyyət tətbiq olunduğuna görə 91-ci ilin fevral ayında Ali Sovetdə başlanan müzakirələr SSR-nin qorunub saxlanması ilə bağlı Qarbaçov tərəfindən irəli sürülən, mərkəzi hakimiyyət tərəfindən irəli sürülən referendumla bağlı müzakirələr gedirdi və
Ali Sovetdə referendumun, SSR-nin qorunub saxlanmasına dair referendumun keçirilməsi ilə bağlı qərar qəbul elədilər. Həmin dövrdə biz 10 nəfər istiqlalçı deputat parlamentdə azlıq elan elədik. Səhər tezdəndən başlayan azlıq aksiyası gecə saat 2-yə yaxın fövqəladə vəziyyət olduğuna görə o hərbinin və polislərin müdaxiləsi ilə bizi o parlamentin binasından zorla, güclə tədbiq eləyərək bizi oradan çıxartdılar. Və biz bu növbəti azlıq aksiyasını Azərbaycan Xalq Cəbhəsinin qərargahında keçirməyə başladıq və o zaman Əlfəz Elçibəy də bu azlıq aksiyasına qoşuldu. Nəhayət, martın 17-sində SSR-nin saxlanması ilə bağlı referendum keçirilməsi prosesi başlandı. Sizcə niyə o zaman siz az idiniz? Yəni, müstəqilliyin, istiqlaliyyətinin tərəfdarları az idi parlamentdə. O zaman demblok formalaşmışdı. Demblok deməli 25 nəfər demokratik blokun üzvlərindən idi. 25 nəfər isə komünistlərdən ibarət bir milli məclis formalaşdı və bu milli məclis fəaliyyət göstərdi. Amma biz demblokda təmsil olunarkən təbii ki, bizim sıralarımız bu və ya digər deputatlar qoşulur, bizim sıralarımız artırdı. Amma bu müstəqillik aktına imza atmaqla bağlı, yəni istiqlalçı deputatlar müstəqillik aktının 18 oktyabrda qəbul olunanda səs verən deputatlar deyil. O zaman 360 nəfəri deputatdan 258 nəfəri müstəqillik aktına lehinə səs verdi, qalanları iştirak eləmirdi və bəziləri iştirak eləyib bir tərəf qalırdı və s. Bu barədə geniş məlumatlar var. Amma o zaman deməli, o müzakirələrdə SSR-də referendumun, deməli, SSR-nin saxlanması ilə bağlı referendumun keçirilməsinə dair qərarın qəbul olunmasının əleyhinə və lehinə səs verənlər oldu. O zaman onun əleyhinə səs verənlər, 43 nəfər onun əleyhinə səs verdi. Yerdə qalan millət vəkilləri isə bəziləri iştirak edirdi, bəziləri iştirak eləmə. Qalanları isə təbii ki, onun lehinə səs verdi. Amma o 43 deputatın 5 nəfərini çıxmaq lazımdır. Çünki o 5 nəfər sonradan özləri hakimiyyətin təzyiqindən sonra verdikləri səsin əleyhinə olaraq ərzə ilə güya səs vermədə iştirak eləməyiblər, kimlərsə onların əvəzinə düyməni basıb və yaxsa bu tipli deməli bəhanələrlə ərzə yazıb öz səslərindən, verdiyi səslərdən imtina elədilər. O baxımdan əgər o 43-dən 5-in çıxsaq, deməli 36 nəfər müstəqilliyin 38 nəfər müstəqilliyin lehinə səs verən olub. Amma nəzərə almaq lazımdır ki, bu 2 nəfəri də nəzərə almaq lazımdır ki, o 2 nəfər biri deməli, İskəndər Həmidov içəridə olmayan komünist deputatların əvəzindən deməli, istifadə edib o 2 nəfərin əvəzindən lehinə səs vermişdi. Təbii ki, onları da çıxmış olsaq, o zaman deməli, müstəqilliyin lehinə həqiqətən səs verən 35 deputat qalır. Bu faktlar olub deyə, mən bu faktlar, təbii ki, faktlar tarixdə qalmalıdır. Ona görə bu faktları yadınıza saldım. Siz kimlər imtina eləmişdilər, bunu demədiniz. Kimlər imtina eləmişdilər, sonra ərzə yazmışdılar. O 5 nəfər kim idi? Məncə söhbətin dalısına davam eləyək. Onu bilir, jurnalistlər araşdırıb özləri taparlar. Tamam. İndi istiqlalçı deputatların bugünkü durumu necədir? Hökumətin diqqətsizliyi sizi narahat eləmirmi? Biz imtiyaz üçün və hansısa imtiyazları əldə eləmək üçün mübarizə aparmamışdıq. Yəni, bu istiqlalçı deputatlar və Milli Azadlıq Hərəkatında iştirak eləyənlər təbii ki, xüsusi bir missiya yerinə yetirirdi. Və onlar hansı bir missiyanı yerinə yetirməklə bağlı kifayət qədər aydın, özlərinə aydın fikirləri var idi. Və ona görə də onlar bu mübarizəyə, bu Milli Azadlıq
hərəkatına, prosesinə başlayanda hansısa imtiyazları əldə edəcəklər, eləməyəcəklər bu barədə düşünmürdü. Onları düşündürən və bizləri düşündürən yalnız və yalnız Azərbaycan xalqına müstəqillik qazandırmaq idi. Və bu müstəqillik tarixi çox əvvəllərə gedib çıxır. Yəni, müstəqillik tarixi Azərbaycanın müstəqil dövlətlərinin olması və o müstəqil dövlətlərin müəyyən işğala məruz qalması, yenidən müstəqilliyə əldə olunması, hətta bu ağ qoyunlardan, qara qoyunlardan, səfəvilərdən belə başlayıb Cənubi Azərbaycanda milli azadlıq hərəkatı, xiyabani hərəkatı və s. bütün bunlar ümumi bir tarixi prosesin tərkib hissəsi idi ki, Azərbaycan xalqı həmişə özünün müstəqilliyi uğrunda mübarizə aparıb, bu mübarizə bir an olsun belə səngimiydi. Söhbət imtiyazdan getmirdi, adicə bir diqqətdən gedirdi. Məsələn, 25 illiklə bağlı yubiley tədbirinə istiqlalçı deputatlardan kimsə dəvət olmadı. Mən bir faktı burada sizin diqqətinizə çatdırım, o məsələ üzərində çox dayanmaq istəmirəm. Azərbaycanın azadlıq hərəkatında, milli azadlıq hərəkatında iştirak edən iki qozaman elm adamının, elm xadiminin adını mən çəkmək istəyirəm. Biri Ədalət Rəhimlidir, biri də Mürşid Məmmədlidir. Hər ikisi Azərbaycan Milli Azadlıq Hərəkatının öndərlərindən biri idi və müstəqillik haqqına imza atmış istiqlalçı deputatlar idi. Siz bilirsiniz, onlar hər ikisi ciddi xəstəlik tapmışdılar və bu ciddi xəstəliklərlə bağlı özlərinin məlumatı var idi. Ona görə də bütün yaradıcılıqlarını toplayıb sonuncu kitablarını yazmaq istəyirdilər dünya ilə vidalaşmaq üçün. Çox təəssüflər olsun ki, o istiqlalçı deputatlar özlərinin son kitablarını, nə Mürşid müəllim, nə də Ədalət bəy, özlərinin son kitablarını nəşr eləmək üçün pul tapa bilmədilər. Və onlar özlərinin müalicəsinə maliyyə tapa bilmədilər. Amma dünyada istiqlalçı deputatlara xüsusi bir önəm verilir. Məsələn, Pribaltika Respublikalarında istiqlalçı deputatlar müşahidəçi statusu ilə həmişə parlamentdə otururlar və parlament müzakirələrində iştirak edirlər və onların təklifləri nəzərə alınır. Və yaxud da dünyanın bütün müxtəlif ölkələrində öz ölkələrinə, xalqlarına istiqlaliyyət qazandırmış o adamlar milli qəhrəman kimi qəbul olunurlar. Və protokolda o ölkəyə diplomatik qaydada gələn hər hansı bir dövlət xadimi ilk növbədə protokolla istiqlalçı deputatlarla görüşür. Amma bizdə isə tamamilə əksinədir. Mən bunun üzərində dayanmaq istəmirəm. Nə mənada? Ona görə ki, Azərbaycanda hərbi qiyamdan sonra hakimiyyəti hərbi qiyamdan ələ alan sülaylı hakimiyyət, Əliyev rejimi təbii ki, tarixi saxtalaşdırmağa başladı. Və bu tarixin saxtalaşdırılması nə ilə bağlı idi? Niyə onlar milli azadlıq hərəkatına bu qədər yuxarıdan aşağı ironiya ilə baxırdılar? Ona görə ki, onlar özləri milli azadlıq hərəkatında iştirak eləməmişdilər. Onlarda bir natamamlıq kompleksi var idi. Özlərinin iştirak eləmədiyi prosesi, özlərinin iştirak eləmədiyi, amma tarixə qızıl hərflərlə yazılan bu mübarizəni, bu hərəkata kölgə salırdılar. Heç təsadüfi deyil ki, Azərbaycanın bu proseslərin başlanmasında 20-ci əsrin əvvəllərində 18-20-ci illərdəki müstəqillik uğrunda mübarizə aparıb Məmmədəmin Rəsulzadənin öndərliyi ilə Azərbaycanın Milli Şura tərəfindən müstəqilliyinin elan olunmasına belə rişxənd ilə yanaşırlar, belə ironiya ilə yanaşırlar. Əsrin sonunda Əlfəz Elçibəyin rəhbərliyi altında Azərbaycan Xalq Cəbhəsinin apardığı bu milli azadlıq hərəkatına ironiya ilə yanaşırlar. Bu tarixin yazılmış qızıl səhifələridir və bu tarixin saxtalaşdırılması cəhdləri zaman-zaman olub, amma heç bir diktatora, heç bir rejimə müəssər olmayıb ki, o tarixi silsinlər, çıxarsınlar sıradan. O tarix, həqiqət həmişə öz yerini alıbdır. Ona görə ataların bir yaxşı misalı var. Həqiqət nazilər, amma üzülməz, qırılmaz. Həqiqət sonda hökmən öz yerini alır və alacaqdır. Mən belə hesab edirəm ki, Azərbaycan xalqı özünün bu istiqlalçı deputatlarının
qiymətini verib, tarix də onların qiymətini verəcəkdi. Təbii ki, bu gün istiqlalın əleyhinə gedənlər, Azərbaycan bayrağını ayaqları altında ayaqlayanlar, referendumun saxlanmasının əleyhinə səs verən adamlar hakimiyyətdə oturublar. Bu təsadüfdür mü? Bu təsadüf deyil. Bu kommunistlərin yeni bir revanşından sonra, Əliyevin başçılığı altında kommunistlərin yeni bir revanşı və demokrasiyanın kifayət qədər oturuşa bilməməsi, demokratik təsisatların və institutların yarana bilməməsi təbii ki, bir ildən sonra bu kommunistlərin yeni bir revanşına səbəb oldu və həmin kommunistlər ki, müstəqilliyin əleyhinə idi, həmin kommunistlər ki, SSR-nin saxlanmasının lehinə səs vermişlər, onlar bu gün hakimiyyətdə təmsil olunurlar və onlar şərəf ordeni ilə, onlar ölkənin orden və medalları ilə təltif olunublar. Bu, təbii ki, tarixin ironiyasıdır və Azərbaycan xalqı bunu çox gözəl görür və hiss eləyir. Necə ola bilər ki, müstəqilliyin əleyhinə qatı şəkildə gedən Arif Rəhimzadə hansı ordenindən? İstiqlal ordeni ilə. Axı, məntiq yoxdur, bu absurddur. Bu, Azərbaycan indiki rejiminin absurdluğunu ortalığa qoyan bir faktdır. Qardaşım, müstəqilliyin əleyhinə olan adama başqa bir orden ver, yaltaqlıq ordeni ver. Sən nədən ona İstiqlal ordeni verirsən və yaxud da Eldar İbrahimov palaz-palaz müsahibələr verir, müstəqillik əleyinə səs verib bu adam. Müstəqillik nədir anlamır, onun mahiyyətini anlaya bilməyən bir adam deyir ki, müstəqilliyə Heydər Əliyev rəhbərliyə eləyib və Heydər Əliyev istiqlalçı deputatlara tapşırıb ki, müstəqilliyə imza atın. Bu qədər absurd bir yanaşma, təbii ki, bu hakimiyyətin mahiyyətini açıb ortalığa qoyur. Və o kommunist revanşının bu hakimiyyəti zəbt etməsi, qəsb etməsi və indi də ölkənin hansı bir vəziyyətə gəlib çıxmasının göstəricisidir. Bir neçə gün əvvəl istiqlalçı deputatlardan Hacı Baba Əzimov mətbuata açıqlama vermişdi və bildirmişdi ki, bugün Azərbaycanda bizim arzu etdiyimiz, arzuladığımız hakimiyyət yoxdur. Siz istiqlalçı deputatlar, yəni necə bir hakimiyyət arzu edirdiniz? Təbii ki, biz müstəqilliyi əldə elədik. Müstəqillik aktını qəbul elədik və bu tarixə qızıl hərflərlə yazıldı. Biz azad ola bildik, biz müstəqilliyi əldə edib bir il müddətində əsrin əvvəlində necə ki, Məmməd Əmir Rəsulzadə deyirdi ki, biz xalqımıza hürriyyəti dadızdıra bildik. Biz də əsrin sonunda Əlfəz Elçibəyin rəhbərliyi altında istiqlalçı deputatlar o müstəqillik aqdına imza atmaqla o bir il müddətindəki müstəqilliyi müstəqilliyin əsl mahiyyətini xalqa dadızdıra bildi. Məhz onun nəticəsindədir ki, bugün o milli azadlıq hərəkatı davam eləyir. Məhz onun nəticəsindədir ki, bugün xalq o birillik milli hakimiyyətin həyata keçirdiyi bütün reformaları, qısa bir müddətdə Rus qoşunlarının Azərbaycandan çıxarılması, qısa bir müddətdə milli valyutiyanın dövrüyə buraxılması, qısa bir müddətdə demək olar ki, demokrasiyanın az çox təsis olunması, bütün bunların hamısı təbii ki, xalqın yaddaşındadır. Xalq onu öz yaddaşında yaşatdığına görə mübarizəsi davam eləyir. Siz Rus qoşunlarının ölkədən çıxarılmasından danışdınız, amma bir neçə gün əvvəl dövlət başçısı İlham Əliyev yenidən Avrasiya İttifaqına üzvlük məsələsindən danışıb, toxunub ona və istisna etməyib. Sizcə bu müstəqillik üçün təhdid deyilmi? Bugün Azərbaycan hakimiyyətinin apardığı daxili və xarici siyasət biri digərini tamamlamır. Bugün Azərbaycan hakimiyyətinin strateji seçim eləməməsi belə ağır bir məqamda, belə bir ağır vəziyyətdə Azərbaycan üçün kifayət qədər ciddi təhlükələr, təhdidlər yaradır.
Baxın, geosiyasi mübarizə, dünyada gedən qlobal geosiyasi mübarizə özünün həll edici mərhələsinə daxil olub. Belə bir vəziyyətdə Azərbaycan özünün strateji seçimini eləyib. Yeni dünya düzənində özünün yerini və rolunu müəyyənləşdirmək əvəzinə demokrasiyanın əleyhinə olan, avtoritarizmi müdafiə eləyən, bu bizim yaşadığımız coğrafiyada avtoritar rejimlərin arxasında bir dayaq kimi dayanan Rusiya meyillənir və Avrasiya İttifaqına girməklə bağlı arzusunu, təklifini ifadə edir. Bu çox absurd bir təklifdir. Belə bir vəziyyətdə əgər Rusiya Qırımı işğal eləyib, bütün dünyaya sübut eləyir ki, bu Qırımı işğal eləməklə dünya düzəninin pozulmasına, dünya düzəninin dağılmasına və dünyada demokrasiya qarşı təhdidlərin, təhlükələrin artmasına səbəb olduğu bir vaxtda Azərbaycan hakimiyyəti dünyanın Rusiyaya qarşı bu təhdidlərinin qarşısını almağa başladığı bir məqamda Rusiyaya meyil eləyir və Avrasiya İttifaqına daxil olmaqla bağlı fikir ifadə eləyir. Təbii ki, bu fikir ümumi Azərbaycan xalqının fikri deyil. Bu, hakimiyyətdə olan kriminal bir rejimin arzusu ifadəsidir. Əgər bir rejim kriminallaşırsa, o rejim ölkənin daxilində öz xalqına qarşı təhdidlər və təhlükələr törədirsə, təbii ki, bu rejim Avrasiyada daxil olacaq və hələ bir qədər də o tərəfə keçəcək. Azərbaycan Respublikasının situnu olan, bel situnu olan Milli Təhlükəsizlik Nazirliyinin 20 generalı həbsxanadadır. Azərbaycanın xalqının təhlükəsizliyini təmin edən ordu, polis, bir zamanlar Sovet dönəmində mənim polisim məni sevir, mən polisimi sevirəm deyən o polis xatirinizdədir ki, nə qədər ağır bir cinayət işlədiyinin yəqin ki, fərqinizdə oldunuz. Polisin tanınmış aparıcı generalları Hacı Məmmədovun timsalında bugün həbsxanada yatırlar. Yəni, iki hüquq mühafizə orqanının, hələ mən məhkəmə institutunun və yaxud da mən hakimlərin törətdiklərinin, mən digərlərinin müstəqil məhkəmə hakimiyyətinin hansı bir vəziyyətdə olduğunu təbii ki, hamımız müşahidə edirik. Yəni, belə bir vəziyyətdə bu rejim təbii ki, həm ölkədəki müstəqilliyə təhdiddir və kifayət qədər ciddi problemlərin yaranmasına səbəb olur. O baxımdan da İlham Əliyev təbii ki, Avrasiya daxil olmaqla bağlı səsləndirdiyi o fikirə mən təəccüblənmirəm və zaman-zaman bu fikirlər ya açıq, ya gizli şəkildə səsləndirilibdir. Son olaraq soruşum. Dağlıq Qarabağ münaqişəsi ətrafında da yenidən müzakirələr aktuallaşıb. Son olaraq dövlət başçısı İlham Əliyev Dağlıq Qarabağa muxtariyyət verilməsini bir daha diqqətə çatdırdı. Sizcə bu Dağlıq Qarabağın tamamilə itirilməsidirmi? Muxtar Respublika statusunun verilməsi. Mən sizə onu deyim ki, Dağlıq Qarabağ Respublikası ifadəsinin özü təbii ki, Sovetdən qalma bir ifadədir. Belə bir ifadənin yenidən gündəmə gəlməsi, işlədilməsi təbii ki, doğru və düzgün deyil. Bu da kommunist, komsomol hakimiyyətinin, rejiminin bugün ifadəsinin bir əlamətidir. Dağlıq Qarabağ problemi İlham Əliyev hakimiyyəti tərəfindən çözülməsi mümkün olan problem deyil. Yəni, 20 ildir hər il Dağlıq Qarabağ problemi ilə bağlı, hər il söz verilir, lakin o problem yerinə yetirilmir. Dağlıq Qarabağ probleminin həlli demokratiyadan keçir. Nə zaman ki, Azərbaycanda demokratik hakimiyyət bərpa olunacaq, nə zaman ki, Ermənistanda demokratik hakimiyyət bərpa olunacaq və o zaman təbii ki, Dağlıq Qarabağ probleminin həllinə nail olmaq mümkün olacaqdır. Amma nə qədər ki, Ermənistanda Azərbaycandan fərqli olmayan kriminal bir rejim, böyük cinayət işləyən adamlar hakimiyyətdədir. Nə qədər ki, Azərbaycanda
kriminal rejim hakimiyyətdədir, təbii ki, bu problem öz əlini tapa bilməyəcək. Bu problem yalnız və yalnız demokrasiyanın bərpasından sonra, demokrasik qüvvələrin hakimiyyətə gəlişindən sonra öz əlini tapacaq. Yəni, Dağlı Qarabağ probleminin həll olunması üçün güclü hakimiyyət, güclü iqtisadiyyat, güclü ordu lazımdır. Təsəvvür edin ki, Azərbaycanda nə güclü hakimiyyət var? Azərbaycanda kriminal hakimiyyət var, piramida hakimiyyəti var, korrupsiyoner hakimiyyət var. Azərbaycanda nə güclü iqtisadiyyat var? Güclü iqtisadiyyatı olan ölkənin 20 bankı bağlanmaz. Güclü iqtisadiyyatı olan ölkənin bankından 6 milyard pul oğurlanmaz. Güclü iqtisadiyyatı olan ölkənin neftdən gələn 150 min dollar gərilinin 48 milyardını ofşor zonasına çıxarmazlar. Bu, güclü iqtisadiyyat deyil. Bu, iflasa uğrayan, iflasa gedən iqtisadiyyatlı. Güclü ordunun daxilində o cür korrupsiyalar baş verə bilməz. Güclü hüquq mühafizə ordunun, hüquq mühafizə orqanlarının 20 generalının, Təhlükəsizlik Nazirliyinin 20 generalının, Daxilişlər Nazirliyinin deməli, 3 generalının həbsxanada yatması, ordunun generallarının iddiam olunub həbsxanada yatması mümkün deyil. Üst-üstə Azərbaycanda 15-ə yaxın general bu və ya digər formada ya həbsxanada yatır, ya vətənə xəyanətlə iddiam olunub, ya da ölkədən bax götürüb qaçıblar. Belə bir ölkənin güclü ordusu ola bilməz. Ona görə də Dağlıq Qarabağ probleminin həlli Lələtəpədən, Gədətəpədən keçmir. Dağlıq Qarabağ probleminin həlli demokratiyadan keçir. Dağlıq Qarabağın həlli müstəqil, azad Azərbaycanın demokratik cümhuriyyətinin yaradacağı iqtisadiyyatdan, yaradacağı ordunun, yaradacağı sistemin qələbəsindən keçir. Mən belə hiss edirəm və buna əminəm ki, biz hökmən və hökmən buna nail olacaq. Çünki demokrasiyanın ləngitmək olar, demokrasiyanın qabağını almaq mümkün deyil. Bu sülalər rejimi demokrasiyanı ləngitdi, demokrasiyanın ömrünü uzatdı. Təsəvvür edin ki, İlham Əliyev deyir ki, bu yaxınlarda müstəqillik aktı ilə bağlı çıxışında ifadə edir ki, Azərbaycan 13-cü ölkə olaraq çox gec müstəqillik aktını qəbul elədi. Amma onu demir ki, onun bugün hakimiyyətdə mövcud olduğu adamlar o zamanı, o məqamı, o vaxtı uzatdılar. Azərbaycanda 20 yanvar hadisələrindən sonra tədbiq olunan fövqəladə vəziyyət Azərbaycanda istiqaliyyət aktının qəbul olunmasını uzatdı. Azərbaycanda gedən proseslərin SSR məkanında gedən proseslərdən il yarım geri atılmasına səbəb oldu. Bunu kim atdı? Bunu istiqlalçı, bunu Milli Azadlıq Hərəkatında mübarizə aparan o qüvvələr atmadı ki. Bunu bugün hakimiyyətdə təmsil olunan komünistlər, komsomolçular, onlar bu mübarizəyə mani olurdular, onlar bu prosesə mani olurdular. Amma prosesi səngidə bilmədilər, müstəqillik aktı qəbul olundu və indi də prosesi səngidə bilməyəsələr. Azərbaycana, Əvvəz Elçi bəy demişkən, müstəqilliyi gətirənlər demokratiyanı da gətirəcək. Bir faktı diqqətinizə çatdırım ki, hər üç, iki demokratik cümhuriyyətin yaranmasında Milli Şura çox əhəmiyyətli rol oynayır. Mən belə hesab edirəm ki, bu Milli Şuranın üçüncü zəhdi Azərbaycanda Milli Şura demokrasiyanı da bərpa eləyəcək. Azərbaycanda azadlığı da, Azərbaycanda müstəqilliyi də və əsl azad, firavan, demokratik, hüquqi, sosial bir dövlət yaranacaq. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız istiqlalçı millət vəkillərindən olan İbrahim İbrahimli idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Növbəti verilişlərdə fərqli məsələlərə, daha fərqli baxış bucaqları ilə tanış olmaq üçün bizi izləməyə davam edin.